Bakıda 900-ə yaxın qəzalı vəziyyətdə olan bina var. Onlardan biri də indi gördüyünüz bu binadır. Əgər burada binadan əsər alamət qalıbsa. Hər an uçmaq təhlükəsi olan, 100-dən çox yaşı olan bina Sabunçu rayonu Pirşağı qəsəbəsində yerləşən Qarabağ adlı keçmiş pioner düşərgəsidir. Hazırda binada Laçın və Zəngilan rayonundan olan məcburi köçkünlər məskunlaşıb. 50-yə yaxın sakin bina qəzalı vəziyyətdə olduğuna görə hər gün qorxu içində yaşamağa məcburdular. Binanın bax burası çökür. O tərəfi uçuşdu. Uşaq o günlərin burada velosiped düzəldiyi yerdə daş belinə düşdü. Qonşunun uşağı kanalizasiyaya düşüb. Pisdi, çıxardılıbdı, daşdan tökülür. O günü cimlitris belə qıldırım çaxanda nə qədər daşlar töküldü. Evim oradan şimşək vurdu, partlatdıb. Yataq otağım oradan hamısı part verib, çartlayıb. Bura tökülür, burada qorxumdan uşaqlarımdan hamımız ikimiz də o evdə yatırıq. Yəni qorxumuzdan evdə yata bilmirik ki, uçar gecə özüm də iki uşaq anasıyam, yəni təkəm. Heç kim də kömək eləyə, gecənin bir aləmi bina uçsa, mənə kim gəlib kömək eləyəcək? Yəni kimsə mənə qarandı verir ki, bu bina uçmayacaq, sən uşaqlarla burada salamat qarasız. Sakinlər deyir ki, binada bu vaxta qədər əsaslı təmir bərpa işləri aparılmayıb. Binanın damında bitən kol-kos da onların dediyini təsdiqləməyə əsas verir. Evin içində gəzən müxtəlif həşəratlar, ilanlar da burada yaşayanların qorxulu yuxusuna çevrilib. 4 uşağım var. Bütün gün mən ancaq uşağı, qoyunu, quzunu nətər otararlar. Bax, uşaqların əlindən tutub elə hərirəm. Dəfələrlə uşağımız düşüb kanalizasiyadan çıxartmışıq. İlanı var. Bax, Allahın da olsun, yerdə otururuq, iblis nətər yeriyir. Uşaq qışqıra-qışqıra gəlir ki, ana, iblis gəldi. Mənim bir oğlum, bax, o evdə xəstələnibdir. O ev daimə damıbdır. Qazal vəziyyətdə olubdur. Göy çadır vurmuşam üstündən. 17 ildir, bax, o vəziyyətdə yaşayıram. İndi də binalar çartlayıb, tökülür. Cücəmizə, ilan çəyən hamısı evlərdədir. Sakinlərin şikayətləri təkcə binanın vəziyyəti ilə yekunlaşmır. Ətrafda hökm sürən antisanitariya isə sakinləri lap təngə gətirib. Bax, daş parçaları, bina çökübdü, qəzalı vəziyyətdədir. Daş parçası orada oturmuşdum, uçdu göydən, töküldü, parası da qalıbdı orada. Hər an bir külək olsa, bir nəsə bir zəlzələminən bir olsa töşəsidir, uşağımı çölə qoya bilmirəm. Uşaqları qoruyuruq, çölə qoya bilmirik. Hamımız ağır vəziyyət, antisanitariya vəziyyət, ilanlar basıb, həşəratlar basıb binanı. Sakinlərin şikayətlərini dinlədikdən sonra müraciət etdiyi qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə. Komitənin mətbuat xidmətinin rəhbəri İbrahim Mirzəyev qəzalı vəziyyətdə olan binada yaşayan sakinlərin sonrakı aqibətinə aydınlıq gətirdi. Müzəffər Ali Başkomandan İlham Əliyevin qətiyyətli rəhbərliyi ilə rəşadətli ordumuz 30 ilə yaxın işğal altında saxlanılan ərazilərimizi azad etdikdən sonra məcburi köçkünlərin ləyaqətlə və təhlükəsiz şəraitdə öz yurtlarına, ata-baba torpaqlarına qayıtması üçün dövlət tərəfindən zəruri tədbirlərin görülməsinə başlanılıb. Dövlət Komitəsinin mənzil fondunda hazırda boş yaşayış sahələri yoxdur. Eyni zamanda məcburi köçkünlər üçün yeni yaşayış sahələri inşa edilmir. Onlar üçün mənzillər bundan sonra yalnız işğaldan azad edilmiş ərazilərdə tikiləcək. Məcburi köçkünlərin öz daimi yaşayış yerlərinə mərhələli qaydada qayıdışı zamanı ilk növbədə ən ağır vəziyyətdə yaşayan məcburi köçkünlər, eyni zamanda ad çəkilən yataqxanada müvəqqəti məskunlaşan köçkünlər yeni yaşayış sahələri ilə təmin olunacaqlar. Belə olan halda sakinlərin probleminə tək çarə səbirli olub doğma yurd yuvalarına qayıdacaqları günü gözləmək qalır. İşğaldan azad edilmiş torpaqlarımızda yenidən qurma işləri bitdikdən sonra düşərgə binasında məskunlaşmış sakinləri işıqlı günlər gözlədiyinə əminik.